Salam dostlar, bu dərsimizdə biz DDL, yəni Data Definition Language. Bunu əslində biz bilirik ki, Data Definition Language deyəndə verilənlər bazasının daxili strukturundan gedir söhbət. Verilənlər bazasında cədvəllərin yaradılması, view-ların yaradılması və yaxud dəyişdirilməsi, adının dəyişdirilməsi, silinməsi, digər obyektlərin həmçinin adlandırılması, silinməsi bunlardan danışırıq. İndi biz də MySQL serverdə, bizim MySQL Workbench-də, yəni bu studio ilə Emlak Pro adlı database-imizdə yeni bir cədvəl yaradacağıq. Yəni yeni bir cədvəl yaradacağıq dediyimiz nədir? Biz DDL əmrinin əmrindən, yəni DDL qrupunun create əmrindən istifadə edəcəyik. Yeni bir query yaradıram. Tamam. Query-mizi yaratdıq. Sonra gəlirəm. Daha doğrusu burada yazırıq. Düzəldim. Komentimizi yazaq. Deməli, biz danışırıq hazırda DDL. Yəni create alter drop rename və truncate deyək. Okey, belə tanıyırıq biz bu əmrləri. Yəni yeni bir cədvəl yaratmaq istəyirəmsə, bu zaman create əmri istifadə edəcəm. Tamam, cədvəl yaratmamışdan əvvəl də daha öncəki strukturumuza baxaq. Yəni biz əslində çalışırdıq ki, əmlak proyekti üçün bazalarımızı, verilənlər bazalarımızı yaradaq. Yəni biz bunu tədris müddətində etmişik MS SQL-də. Misal üçün object types, anons types, anonslar, images-lər, document types. Yəni bu məlumatları biz, bu cədvəlləri biz MS SQL-də yaratmışdıq. İndi məqsədimiz eyni şeyləri MySQL səviyyəsində, MySQL database-də saxlamaq, yaratmaq, istifadə etməkdir. Ona görə ilk öncə başlayacaq obyekt type-lardan. Və obyekt type-lardan başlayacaq deyərkən, type-larda bizim nələrimiz var? Obyekt type-larda bizim ID-miz və name-imiz var, tamam mı? Yəni sağ düymə ilə create table. Baxın, Emlak Pro-da cədvəllər üzərində sağ düymə create table deyirəm. Və yeni cədvəl yarada bilməyim üçün mənə bir görünüş, sahə yaradıldı. Okey. Burada fikir verin, yeni bir sütun adı qeyd eləyəcəm. Yeni sütun adı bizdə olacaq ID. Tipi int olsun. Primary key PK, NN, not null olsun. Unique falan da hələ ki seçmirik. Bir də burada baxın, auto incremental. Yəni bir bir artsın. Eyni şeyləri buradan da həll edə bilirsiniz. Həmçinin baxın, seçərkən gəlib buradan da qeyd edə bilərsiniz. Auto incremental seçilib mi? Okey, seçək. Tamamdır. Baxın. Sonra bizdə əlavə olaraq name var idi. Yəni növbəti cədvəlimiz, növbəti sütunumuzun adı name. Name tipimiz nə idi? Envarchar 100. Yəni burada qeyd edir, tiplərə baxırıq. Nələrimiz var burada? Hansı tiplərimiz var? Varchar. Görək var mı bizdə varchar? Varchar var da, envarchar dediyimiz artıq başqa temadır. Tamam, varcharı 100 seçirəm. Hala. Sonra burada qeyd edəcək. Baxaq. Baxaq. Okey. Charset. Nə olsun bu? Baxın, Unicode olması üçün UTF-8'i seçəcəyik buradan. UTF axtaraq. U-ları axtaraq bir dənə. Hala. UTF-8 seçsəm, artıq bizim üçün bu qeyd olunacaq Unicode kimi. Unicode kimi. Sonrasında artıq həmçinin burada nə var idi? Boş buraxılabilməz. Yəni not nalı da işarələdim. Okey.
Bu qədər. Cədvəlimizin adı nə olacaq? Fikir verin. Object types. Deyirəm. Və object type deyəndən sonra burada apply deyirəm. Tamam, yenə də bizə deyir ki, adlandırmada sən böyük hərfləri istifadə eləmişsən. Yəni, səndə konfigurasiyalar seçilib ki, lowercase olaraq istifadə olunsun. Yəni, kiçik hərflərlə işləsin. Ona görə kodlar hamısı kiçik hərflə, yəni cədvəl adları, database adları, bunlar hamısı kiçik hərflə işarələnəcək. Deyirik ki, OK. Bundan sonra MySQL-də belə bir xüsusiyyət var ki, siz yazdığınız kodların script versiyasını sizə bu cür təqdim edəcək. İndi mən deyirəm ki, tamam, bunu icra et. Finish. Baxsaq, görəcəyik ki, table-lar qovluğumuzda bizim yeni bir table-ımız var. Object types. Əla. Əla. Bunu min sətir kimi açsaq, heç bir məlumat olmadığını görürəm. Object type-ları, misal üçün, deyək ki, villa deyək. Və həyat evi, bina evi, mənzil. Deyirəm. Okey. Aşağıda apply düyməsi var. Fikir versəz. Apply seçəndən sonra sizə göstərir ki, insert edəcəm bura. Apply. Finish. Yenidən select etsəm. Baxın. ID-ni 1 verdi. Ə hərfi də göründü burada. Deməli, bizim yazdığımız məlumat hazırda çalışır. Yazdığımız cədvəl çalışır. Sadəcə bizi narahat edən isə burada cədvəl adlarının hamısının kiçik hərflə yazılmasıdır ki, sabah biz bu məlumatları cədvəl adlarını oxuyanda çətinlik çəkəcəyik. Ona görə də növbəti bölümümüzdə biz bu cədvəlimizi alter edəcəyik, yəni adını dəyişməyə çalışacağıq. Bu dərsimiz bu qədər. Növbəti dərsdə görüşənə dək, hələlik.